YouTube kanalımıza abone olun. Sabaha gözlənilən hava prognozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən Yeni Avaskama verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və səhər bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Mülayim cənub küləyi əsəcək. Havanın temperaturu gecə 8-10 dərəcə isti, gündüz 14-16 dərəcə isti olacaq. Bakıda gecə 8-10 dərəcə isti, gündüz 14-16 dərəcə isti olacaq. Atmosfer təzyiqi 770 mm civə sütunundan 762 mm civə sütununa inəcək. Nisbi rütubət 60-70% olacaq. Noyabrın 15-də Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq. Lakin gecə və səhər bəzi şərq rayonlarında yağıntılı olacağı gözlənilir. Səhər saatlarında duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 2-6 dərəcə isti, gündüz 11-16 dərəcə isti, dağlarda gecə 3 dərəcə şaxtadan 2 dərəcədək isti, gündüz 3-8 dərəcə isti olacaq.